Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş tədbirlər planında işsiz kimi qeydiyyata alınan şəxslərə aprel-may aylarında hər ay üçün yaşayış minimumu həcmində, yəni 190 manat bir dəfəlik ödəmə verilməsi nəzərdə tutulub. Qafqaz İnfo xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yaydığı məlumatda bildirilir ki, işsiz kimi qeydiyyatda alınmaq və ya bir dəfəlik ödəməni 190 manat almaq üçün karantin rejimini pozub evdən çıxaraq məşğulluq mərkəzlərinə müraciət etmələrinə heç bir ehtiyac yoxdur. Xüsusi karantin rejimi ilə əlaqədar hazırda mərkəzlərdə vətəndaş qəbulu da həyata keçirilmir. Eyni zamanda işsiz şəxslərin qeydiyyatı yalnız elektron qaydada aparılır. Belə ki, işsiz şəxs qeydiyyatı alınması üçün 3we.sosial.az portalına daxil olaraq elektron xidmətlər bölməsindən vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyatı alınması, qeydiyyatdan müvəqqəti çıxarılması və qeydiyyatın ləğv edilməsi xidmətini seçməlidir. Bir dəfəli ödəmənin verilməsində ünvanlıq prinsipi şəxsin ailə gəliri nəzərə alınacaq. Bununla bağlı mexanizm hazırlanır. Bu proses yaxın günlərdə başa çatdıqdan sonra bir dəfəli ödəmə vəsaitləri işsizlərə nağdsız qaydada bank xidmətləri vasitəsilə ödəniləcək. İşsiz şəxslərə bir dəfəli ödəməni almaq və ya işsiz kimi qeydiyyata alınmaq üçün məşğulluq mərkəzlərinə müraciət etməmələrini, bunun üçün evdən çıxaraq xüsusi karantin rejimini pozmamalarını tövsiyə edilir.